faiz qalıb, onu da zar gələndə açacağım. Mənim səhifəm Talih Yahyayev. Nadir müəllim. Nadir müəllim. Yox, yaşı ilə mənim kimi deyil. Nadir kimdir? Nadir. Kimdir də, kimdir? Sən bilmirsən. Aktyordur da oğlum. Şeydə ölüb onlar yaşlı da. Bu da Mehdi xanlı. Onları tanıdım. Çox şeylər var. Nürəddin Mehdi xanlıdır. Yaxınlaşdım sizə buradakilərə. Çoxsu bilmədim. Aktrisa, oyuncu, rejissor. Xəstəliklə əlaqə ürəyimdə deşiyi var, işləyə bilmədim. 3 dənə balamı böyütdüm yəni. Aktrisa, rejissor, fakultet. 85-ci ildə qurtarmışım. Getdim sağ olun. Gəldim elə ürəyim açılsın. Nəvələrim var 20 yaşında. Tək böyütmüşəm onu. Təknik olursunuz o boyda da bir şey. Həyatda 39 il onlara həsləmişəm. Allah canınızı sağ olun. Sağ olun. Sizi gördüm, şad oldum. Gedirəm. Zar gələcək. Gələcək. Oxuyuram, gedib oxuyuram. 150 sən əsl Azərbaycan. Sağ olun, əzizim. Oxuyuram, gedib oxuyuram. 150 sən əsl Azərbaycanı. Sağ olun, əzizim. Gələcəm Ay, gözlərim. Talih bəy oxuyacaq. Alim müəllim, gözəl bir şey oxuyun, dincələk. Sənan müəllimə də söz verin. Sənan da çox gözəl səsi var ha, qohumumun. Sənan mənim bir görüneyim. Sənan bəndə həmsə olur. Bu Talih bəy oxusun. Birləşdirək. Sənanın dəhşət gözəl səsi var. Biraz da qaldım. Göstərdim Talih Bəy. Bilməm bu nazəni kim şəhriyarıdır. Bəli, gördük. Burada yox. Yaxlasıya bəxtiyarları. Bir dənə paxtada sən orada bitdi. Sən mənə. Hacı. Ha, yaxşı, baş üstə, mənim gözüm sizin. Sən Talih müəllimə kökləməyə zəhmət olmasa, əjdahasız Talih müəllim. Oxşur. Məhəmmət düşdük gəlmə gəl. Oxuyacaq sonra oxusun. Sənan bəy bilmirəm. Məndən səs dəhşətdir. Hə, mənim oğlu dəhşətdir. Sənan, sizə bir sir açıldı da mən. Sənan Zaur Baxşəliyev. Zaur müəllim. Hamı gəlsin mənim səhifəmə də. Sənan altdan xətt atır. Mənim doğmaca bir gün oldu. Doğmaca ilk açıqlamanı verdim, bilmirdilər izləyicilərimiz. Sənan Baxşəliyev, Zaur Baxşəliyevlə bilmirəm, mənim bir gün oldu. Çox gözəl səsi var, həqiqətən. Mən sizlərə dəvət edə bilərsiniz. Sənan səhifə bir dənə. Sənan altdan xətt atır. Sənan altdan xətt ATV. Aleykum salam. TikTok səhifəsidir. Talih bəyin oxuyacaq. Salam, yaxşıyam, sağ olun. Siz necəsiz canlarım mənim? Gözləyirəm, oradan dostluqlar gözləyirəm. Baxaram, görüşümüz dostluq atır mən. Faiq belə çıxır. Faiq müəllim bizim axtar qalır. Allah olacaq sağ olun. Gəldim, Talih bəy. Mən də hər zaman Allah var elə. Kimi göstərim sizə. Talih bəyciğim. Yo, Talih bəy, hə, orada da Talih bəy. Siz göstərin. Kim eləyir o? Kameranı çevirək. Talih bəy. Oxuyur. Səhvəmdir, Talih bəy, dostumuzdur. Amin. Yaxına çək, bir qabaqdan
Bütün kulaklarınızı davet ederek elimizin etrafına birlikte. Kalben sevmeseydim seni hiç rahmetim bilmezdim. Niye seni küsür gittim? Derdim aksın, derdim eksiz atmış kederim. Hayat istedim. Her zaman birbirimizden can değil, kardeşimizdeyiz. Bu ailenin her zaman körpe sesi gelsin. Hoş geldiysen de Allah'ın seslensin. Bir daha öğretmeni tebrik ederim. Allah Teala her birimizden hoş günler nasip eylesin diyelim. Ama olmaz, şiirin almaz, ben azizim. Seninle siz birbirinize can değil, can içinde siz değilim. Ve şen müziklerimiz devam edecektir. Ben istedim ki konaklarınız birlikte el kaldırıp bu güzel günde güzel remizler ilesinler. Ve bütün konaklarımızı davet edirəm musiqili meydana, güzel günler, hoş günler sizlerin olsun deyirəm. Tavcı köhnə tanrını, incə dillərini, nəticələrini işləsin, qəlbinizi sirin.
sözü verib Gülnar xanıma, bizim gözəl dəyərli vəkilimiz. 10 dönə sözlər var, buyursun, təbriklərini çatdırsın. Çox sağ olun, siz verdiyiniz üçün minnətdaram. Məclisimizdə iştirak edənlərin hər birinə göz aydınlığı verirəm. Həqiqətən bugün xahiş edəcəm, Salih Aydın gəlin yanıma. Bugün bizim üçün həqiqətən ATV komandası üçün, bizim nəsəl üçün çox dəyərli bir gündür. Qardaşımız qədər sevdiyimiz Salihi, bacımız qədər sevdiyimiz Aydəni bugün ən xoş günüdür. Onları sevənlər hər kəs burada iştirak edir. İştirak edə bilməyənlər də üzrlü səbəbdən iştirak edə bilmir. Onların da təbriki var. Bizim Nəsən adından, ATV komandası adından hər birinizi təbrik edirəm. Sizə uzun ömür, can sağlığı, xoşbəxtlik arzu edirəm. İnşallah sizin bu ailəniz möhkəm, sağlam olar və inşallah gələcəkdə, gələn il vaxtı evinizdən övlad səsi gələr. Sizi çox sevirik, nə lazım olsa yanınızdayıq. Bizim Nəsən komandası hər zaman yanınızdadır. Başda Zaur bəy ATV komandası olmaqla bir daha sizi təbrik edirik. Çox sağ olun, var olasınız, xoşbəxt olasınız. Və indi xınayaqdı mərasimi var, gözəl dəqiqələrdən biridir. Mən dəyərli müzikçilərimizə də təşəkkürümü bildirirəm, var olasınız. Buyurun, meydan indi sizindir. Salam əzizlər. Gözəl xanım, çox üzrəm bir dəqiqə zəhmət etsinizsə, qurban olaraq sizə. Siz bizim anamız deyil də, siz bizim ailənin və ən möhtəbər ailə sütunu qurmuş insanların ailə nümunəsisiniz və mən Finansarzadə olaraq demək istəyirəm ki, biz... Ben yeniden açacağım canlını. İcazə olarsa... Bağlayıp yeniden açıram. Mən bilirəm, sənin böyle bir təşəbbüsün var idi. Hal-hazırda... Canlı bağlanır. Niye? Özüden benim çıkırmalar. 3000 ne kadar çıkarttı? Valiye bak var sonda. Özü yazır da ki canlı yayım. 1700. 1700 şu an 2050. Doğrulama ne demekti Günah? Doğrulamanı tamamlayın. Adından diye verdiler. He? Ayda bağlanır. Takip et. Bilmedim gelsin. Halit Bey'in sesi geçeyim. 3300 adam var ama bağlanır. Aramızda 2000 sen. He? Hakan? 3300 de benim. Yok, ha, yasamalı gelir. Her birini... Ha, Gülnar xanım, mən Gülnar xanımla gəldim. Ha, buyur, maşın orada qaldı. Ha. Kim bilmir, bilmir nədir? Kim bilmir deyil. Gedə bilərik bir yerdən. Ha, Halit Bey sor. tamam. Ay, sənin canlı bağlanıbdır. Canlı deyil, son müddətdə bağlanıb doğrulanmaq neyləmək lazımdır? Hadi şey xanam savununa. Onu fərqinə sorsun. Canlıları bunlardan sorsun. Canlıları bunlardan. Mən başa çıxmışam. Yo yo. Güzeldir. Çok sağ olun. Oğlan kimdir, bu danışan oğlan kimdir? Ben de tanımadım. Abi səni. Hayır, aşağı ömrünü çək. 20 dakika. Sağ olun əzizim, çox sağ olun. Halit Bey canlı. Halit Bey de canlı. Neydi kim hardadır? Bura nə məşğul? Xüsusi olaraq bugündən görən almışsınız. O, mən səhətəm deyil, Fidan xanımın səhətəsidir. Gözəl, elə bir təşəbbüs göstərir. Onun Azərbaycan xalqına Sağ olun, Allah sizə var eləsin. Sağ olun əzizim. Azərbaycanımızı qorusun.
Sizin görevleriniz çok sağ olun. Vətəndaşlarımızı qorusun. Çok sağ olun. Subaylarınız için olsun. Çok sağ olun. Minnettarım. Buna görə Borcumuzu düz demek. Allah Desek, bizi gibi güzel insanların gözünde değerimiz olmaz. Söyler. Siz sağ olun. Yaxşı canım. Hadi, tamam. Gedirsiniz. Çok yarar. Niye gelmedi? Ha, yok Ama burada. Yok gitmir hele. Sen hangi burada? Yok biz gedirik. Ələskər deyirik edir. Hə? Ne vakan? Fikrim değişti. Sən niyə gedirsən? Dur bizə gedək. Thank you.